çok az aktyor, yalnız bir filmle, epizodik rolla sevilmeyi, yaddaşlara hekki olunmağı bacarır. Beli aktyorlardan biri de Olmasın Bolsun filminden Məşədi İbadın Hambalı kimi tanıdığımız aktyor, dramaturg Qəzərxan Əhməd Ruminskidir. Əhməd Məmmədquluoğlu Əhmədov 1902-ci ilin avqustunda Bakıda tacir ailəsində dünyaya gəlib. Quranı əzbərdən bilən, gözəl hafizəsi və məlahətli səsi olan Əhməd məhərrəmlikdə şəbih deyə qəsidələr oxuyardı. Əhməd Ruminskini xatırlayarkən hamının gözləri önündə iri, qara gözlər, arıq, uzun vücud canlanır. Əvvəllər sağlam vücudu ilə seçilsə də, sonralar zob xəstəliyi nəticəsində zəifləyib, gözləri irəli çıxıb. Hamının yaddaşında elə bu görkəmdə qalıb. Ay məşhədi, mənim işlər doldu, düş aşağı! 40 il səhnədə yüzlərlə obraz canlandıran aktyoru bugün hamı Məşədi İbadın Hambalı kimi xatırlayır. Ay Rəşad, axı mənim işkəs deyiləmsən, qiyat dərsdə verəcək. Heç başa düşə bilmirəm ki, bu nə olan işdir? Mən qızın halalca ədəxlisi ola ola, hasarım bu tayında qalım, bir dələcizin biri o tayda. Ay qoşu əskə, ah, haradasa? Əhməd Rumlunu bu rola 50 aktyorun arasından seçiblər. Deyilənə görə, Hambal roluna onu Əliağa Ağayev məsləhət görüb. Rejissor Hüseyin Seyidzadə bir neçə aktyoru sınasa da bəyənməyib. Ağayevin xahişi ilə rejissor onu çağırıb sınayıb. Əhməd Ruminskini görən Hüseyin Seyidzadə elə ilk baxışdaca onu bəyənib. Hambal rolu Əhməd bəyin həyatını dəyişir və onun aktyorluq keyfiyyətlərini üzə çıxarır. Bundan sonra ona ard-arda təkliflər gəlir. 1957-ci ildə bir məhəllədən iki nəfər, 1958-ci ildə Kazbek Qutusu, Kölgələr Sürünür, 1960-cı ildə Səhər, 1961-ci ildə isə Bizim Küçə bədii filmlərində rol alır. Lakin heç bir rolu Hambal qədər uğurlu alınmır. O aktyorluq qabiliyyəti ilə yanaşı, qəzəlləri ilə də tanınırdı. Təəssüf ki, bədii yaradıcılığını inkişaf etdirmək ona qismət olmuyub. Nəticəsinin sözlərinə görə, xalq şairi Süleyman Rüstəm Əhməd Ruminskinin şeirlərinin çapına qadağa qoyub. Stat, anam həmişə deyir ki, babama paxıllıq edənlər çox olub, hətta onun şeirlərinin çapına da qadağa qoyanlar olub. Onlardan biri də Süleyman Rüstəm idi. Bəhanəsi də bu olub ki, qəzəl janrına ehtiyac yoxdur. Güya Sovet dövründə hamı əməkdən, nə bilim, bayrağa sevgidən yazmalı idi. Ancaq Süleyman Rüstəm özü istədiyi mövzuda qəzəl yazırdı və çapda edirdi. Babamın qəzəlləri belə haqsızlıqların ucbatından demək olar ki, işıq üzü görməyib. Babam çox kövrə insan olduğundan haqsızlıqlar onu həyatdan küstürüb. Niyə gəldi, hara getdi? Sənin 5000 manatın cəhənnəmə adadan qurban, ananam qurban. Da mənim bir abbasım hara getdi? Dəri bax, dəri bax. Qızın iki ədaxlısı var. İki? Nəticəsi Ruminskinin 5000-dən çox qəzəl yazdığını və görkəmli qəzəlxan Əlağa Vahidlə yaxın dost olduğunu deyir. Stat, babamız 5000-dən çox qəzəl yazıb. Bunlardan cəmi 250-sini fasçadan tərcümə edib və anam da həmin tərcüməni kağıza köçürüb. Anam bugünə qədər də həmin əlyazmaları saxlayır. Amma hələ ki, babamızın kitabını çıxara bilməmişik. Mən çox arzulamışam ki, babamın əsərlərinin toplusunu çıxaraq. Aktyor sakit, qapalı biri olduğu üçün yeni çəkilən filmlərdən kənarda qalırdı. Hətta uzun illər çalışdığı Gənc Tamaşaçılar Teatrında belə ona baş rol verilmirdi. Əhməd Ruminski ilə həmin dövrdə Gənc Tamaşaçılar Teatrında bütün qadın baş rollarını ifa edən Firəngiz Şərifova arasında sevgi münasibətləri olduğu deyilir. Eyni kollektivdə çalışan Firəngiz Şərifova ilə Əhməd Ruminski arasında uzun müddət davam edən dostluq münasibətləri sevgi əlaqələrinə çevrilib. Amma maraqlıdır ki, Ruminski Şərifovadan nə az, nə çox, düz 22 yaş böyük idi. Əhməd Ruminskini həm də gözəl ailə başçısı kimi xarakterizə edirlər. Xalq artisti Taryil Qasımov deyir ki, komik rollar ifa etməsinə baxmayaraq, o həyatda çox ciddi adam olub.
usta. İki oğlu var idi. Deyilənə görə ailədə də çox ciddi olub. Zarafatı sevən deyildi. Hambal rolundan sonra onu bütün ölkə tanıdı. Şöhrət qazandı. Amma davranışlarında zərrə qədər də dəyişiklik olmadı. Unudulmaz Əhməd Ruminski heç bir fəxri ad almadan 1982-ci ildə 70 yaşında vəfat edib.